Evdəkilərə salam bu dəfə Mətanət İskəndərlinin evindədir. Salam əleyküm, Mətanət xanım, necəsiniz? Səsində sevgi daşıyan müğənni Bugündən həmdəmim, can yoldaşımsan Balaca Mətanət İskəndərli Bizim efirdə nələri etiraf etdi, nələri? Qar ciyərlərim partlasın. Ailə üzvləri, əməkdar artist haqqında ilk dəfə nələri dedilər? Anamda elə bir xasiyyət yoxdur ki, nəyisə qabarçan düşürsün. Bu həftə Xəzər TV-də. Canimin minnazinəyə İzləməyi unutmayın.